TV izleyiciləri və Xüsusən TV Live izleyiciləri, sizinlə mən siyasi blogger Orxan Ağayevdir və qonağım Cəmal Seyidlidir, siyasi fəal, Almaniyada yaşayır. Salam Cəmal bəy, buyurun izleyicilərimizi salamlayın. Salam Orxan bəy, ilk öncə sizi məni bir işinizə dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm və sizin izleyicinin hər birini salamlayıram. Təşəkkür edirəm, minnətdaram sizə. İstəyirəm, belə bir girişdə verim ki, bildiyiniz kimi Maqsud Mahmudov mayın 15-də onun məhkəməsidir və bildiyiniz kimi Maqsud Mahmudovun səyahəti həqiqətən də çox pis vəziyyətdədir, özünü çox pis hiss eləyir və 13-ü əməliyyat olunacaq. İlham Əliyev, əgər Maqsud Mahmudovun başına bir iş gələrsə, bunun məsuliyyətini yalnız sən və sənin həyat yoldaşın Azərbaycanın vitse-prezidenti Mehriban Əliyeva daşıyacaq. Yəni, qayıdacaq Maqsud bəyə və istəyirəm Cəmal bəyə ilk sualımı ünvanlayayım. Cəmal bəy, bilirsiniz ki, Azərbaycanda İlham Şov davam edir və Azərbaycanda icra başçılarını başlayıblar həbs eləməyə. Xahiş edirəm, öz baxışlarınızla bu məsələyə aydınlıq gətirəsiniz. İlham Əliyev bu vaxta kimi bilmirdi ki, icra hakimləri xalqın pulunu mənimsəyirlər ya da xalqın haqlarına girirlər. Buyurun, öz prizmanızdan yanaşın bu məsələyə. Nəyə görə İlham Əliyev günləri başlayıb icra hakimiyyətlərini həbs eləməyə? Buyurun. Deməli, Orxan bəy, düz qurğuladınız. Deməli, ölkədə məlum məsələdir ki, ölkədə icra başçılarını şəxsən İlham Əliyevin özü təyin edir. Yəni, bu nəzər salsaq Azərbaycanda son illərə, yəni, baxar, görərik ki, icra hakimiyyətlərin, yəni, mən qısa bir araşdırma belə apardım. Baxdım ki, ən aşağı işləyən icra hakimiyyəti 6 ildir. 20 il, hətta 20 il işləyən icra hakimiyyətləri var, icra başçıları var. Siz təsəvvürləyin ki, bu 20 ildə və ya 10 ildə, 5 ildə, 3 ildə bu icra hakimiyyətləri, indi siz dediniz kimi, şov göstərdilər, indi gedirlər, tuturlar, həbs edirlər. Amma nəzər salsaq ki, bunların, deyək ki, belə, iş qrafiklərinə və yaxud bunların bir neçə ildir ki, bu tipdə işləyir, yəni konkret hər keçə məlum. İndi mi bunların yadına düşdü? Ya dünən mi, ya iki gün bundan, bir həftə mi bunlar başladılar korrupsiyalarına bulaşmağa və yaxud milyonlar qazanmağa? İki günə, üç günə bunlar milyonlar qazandılar, bunlar deyək ki, villalar aldılar, bahalı maşınlar aldılar, sürdülər və nə qədər şirkətlər açdılar. Yəni, bu bir günün, iki günün, beş günün məhsulu deyil, təbii ki. Konkret olaraq burada nə faktlar var? Demək ki, belə bir məsələ yara eldildi desə, tas söhbəti var. İcra hakimiyyətini təyin edirəm də, bilir ki, həmən icra hakimiyyəti, bilir ki, orada məsələsi 1-5 milyon, 10 milyon pul verir ki, edir oturur orada vəzifədə. Bu vəzifədə oturduğu pul verdiyi pulu da çıxartmaq üçün buna konkret olaraq dövlət tərəfindən təminat verir ki, ged otur filan rayonda, deyək ki, məsələn, ged otur, deyək ki, Yevlaqda, ged otur Qubada, Xalçınmazda, hər hansı bir rayonda, orada öz bildiyi belə də sən ücəyə orada, demək olar ki, orada rəhbərsən xansla. Onlar da gəlir, nə inirlər? Onlar da gəlirlər, başlayırlar, deyək ki, belə kənd cəmatını incitməyə, gəlirlər orada rayon cəmatını incidirlər, sahibkarları incidirlər, hamısını pul tələb edirlər, pul toplayırlar. Bu, yenə deyirəm, bu bir günü bir dənə villadır və yaxud hər villadan da hesab baxımda ən aşağısı 250-300 min qiymətləri var. Ən ucuzunun belə, hələ milyonluqları da var. Siz təsəvvürləyin ki, 2 günə, 3 günə, 1 həftənin məhsulu bu ola bilməz, mümkün deyil bu. Demək ki, uzun müddətdir ki, bu proseslər davam edir. İndi ayrılırlar. Nədən ayrılırlar? İndi güya ki, demək ki, insanlarda Azərbaycan xalqının gözündə bir, deyək ki, belə bir obraz yaratmaq istəyirlər ki, güya ki, bunlar islahat aparırlar, icra hakimiyyətləri xalqı incitdi, bunlar getdilər, onları həbs elədilər, külli miqdarda pul çıxdı bunlardan. Adama bir insan, düşünən bir insan, deyək ki, belə insan özü oturub, deyək ki, belə elementar bir düşüncə ilə düşünsə, görərsən ki, bunun hamısı bir şoudur. Necə olur ki, bütün icra tutulan 5 dənə icra hakimiyyəti, icra başçısı tutulur, 5 dənə icra hakimiyyəti eyni senari ilə tutulur.
Eyni kağız çıxardırlar, orada siyahlar var, orada kiminsə kartı var, orada nə bilim axı, kimsə nə. Bunlar hamısı eyni senaryo. Bu neçə olsa bu senaryo ilə dəyişindir. Eyni senaryo ilə, eyni. Nə oldu, icra, o məsəl var, üst istirəm faydama görə, deyil, eşi eşəkliyindən bir dəhə palçıqa batar. Da bunlar bilmədilər, yaxşı, birini tutdular bunlar, onlar nəticə çıxartmadı, ikisini tutdular, üçün tutdular, bu qədər də olmaz da, yəni bu məlum məsəl, bir şov oldu. Qaldı ki, indi bunların yenə də vurğuluyuram, bunların bugünkü məhsul deyil ki, bunlar bu qədər sərvətə sahibdirlər, bunlar bu qədər, deyək ki, vara dövlətə sahibdirlər. Bunlar təbii ki, bunlar ona təyin olunan bir gündə itibarən, bunlar korrupsiyaya bulaşıblar. Hətta o vəzifəyə oturacaqları bildikləri bir halda, yəni o vəzifəyə bilirlər ki, orada oturacaqlar o vəzifəyə, çünki orada korrupsiya yolu ilə gedib otururlar orada, küllü miqdarda pul ödənilir, deyək ki. Bu da əvvəlki, deyək ki, bu işlərə baxırdı Ramiz Mehdiyev. Ramiz Mehdiyev də vurulandan sonra, deyək ki, başladılar Ramiz Mehdiyevin təyin etdiyi, Ramiz Mehdiyev çünki əvvəllər bu işin Ramiz Mehdiyev nəzarət edirdi. Konkret olaraq icra hakimi, icra başçılarının siyasi tutulurdu, kimlər ki icra başçısı olacaq. Onlara ilk öncədən pulları alınırdı, task olurdu, bu qədər pul ödənməlisən, bu miqdarda. O miqdarda pul ödənəndən sonra, demək ki, həmən insan bir müddətdən sonra gəlib hər hansı bir rayona icra başçı təyin olur. İndi də Ramiz Mehdiyev klanlar arasında getdiyi hakimiyyət daxilində gedən davalara nəticəsində klanların, Paşiyev klanı başlayıb Ramiz Mehdiyev ilk klanı. Təyin etdiyi bütün icra başçıların, deyək ki, nazirlərin, mavinlərin, deyək ki, belə bunların hamısını vurmağa. Çünki Azərbaycanda elə bir mühit yaranıb ki, bu dəqiqə hakimiyyət, ailə hakimiyyəti, ailə daxilində belə öz kölgələrindən qorxurlar. Nəinki müxalifətdən. Yəni bunlar öz əvvəl 3 il, 5 il bundan öncə yanlarında etibar eləyib və yaxud onların özlərin vəzifə verdiyi insanları belə ehtibar eləmirlər. Konkret olaraq, bunlar üzrə başlayıblar bir-birlərin öz daxildə, məsəl var deyə, ağacı öz içindən qurt yer, bunları da öz içindən qurt yer, başlayıb qurt düşüb bundan, canlı üzrə vəlvələdədirlər bunlar. Başlayıb öz də daxilində bölürlər. Bu bir senaridir. Bunlar öz hakimiyyətini bəlkitmək üçün və özlərinə ehlinətə deyə, bax, ehtibarı deyək, inanları, insanları öz ətraflarına toplamaq üçün bu proseslər gedir. Bunun islahata qətiyyən, altını vurgulayaraq da söylüyürəm, qətiyyən heç bir adiyyət yoxdur. Bu qədər. Təşəkkür edirəm sizə, Cəmal bəy. Cəmal bəy, bilirsiniz ki, səhv edəmirsə, ya iki gün, ya üç gün bundan əvvəl, deməli, DTX Mədəniyyət Nazirliyinə girir və Əbülfəz Qarayevin həm mavinlərini həbs edir, ancaq Əbülfəz Qarayevə heç bir şey eləmir. Yəni, bu inandırıcı deyil ki, neçə illərdir, bəlkə də 20 ildən artıqdır ki, Əbülfəz Qarayev Mədəniyyət Naziridir Azərbaycanda və bu onun ətrafı, belə deyək, onun mavinləri korrupsiyaya bulaşsın və Əbülfəz Qarayev korrupsiyaya bulaşmasınız. Bu nə qədər doğrudur, nə qədər inandırıcıdır? Siz buna inanırsınız mı? Öz fikrinizi bilmək istəyirəm. Orxan bəy, mən bu haqda sosial şəbəkə Facebookda öz hesabımda yazmışam. Bir-iki dənə də belə status paylaşmışam bu haqda. Siz təsəvvürlər bir məhsədə, heç bu Mədəniyyət Nazirliyi qoyaq bir məhsədə belə hər hansısa bir işçi, həvə yaxud hələ tebolidə bu mavindirsə, yəni bunun sağ əlidirsə, böyük bir miqdarda, küllü miqdarda korrupsiya bulaşırsa, orada, yəni bunu danılmaz bir faktdır ki, orada o rəhbərliyin xəbəri var, hətta ondan bir yerdə şərikdirlər bunlar. Yəni bunu heç kim dala bilməz. Bu, necə deyəm axı, bu nədir ki, yəni bunu mən buradan götürüm, nəsə bir kabinetdən girdim, bir şey götürdüm, bu o deyil axı, bu küllü miqdarda, yenə deyirəm, küllü miqdarda pul mənimsənilir orada. Dövlətdən özdə, deyək ki, məsələn, dövlət bunlara pul ayrılır, o pulu mənimsəyirlərsə, bunun orada konkret mavin kimdir ki, və yaxud orada hər hansı bir şöbə müdürü kimdir ki, öz başına orada nəsə bir
öz hesabına nəsə pul götürsün. Və yaxud kimisə soysun, hansısa bir sahibkara tas qoysun, 100-150 min tikinti üzrə, 150 min pul, manat pul yükləsin ki, sən bu pulu ver, sonra orada hər hansı bir tikinti var. Yəni, böyük bir firmalardan söhbət edir. Siz təsəvvürlə bunun arxasında nazir durmasa, o mavin heç bir vaxt o hərəkəti eləyə bilməz. Edər bir dəfə. O da qorxudan ikinci dəfə eləyə bilməz ki, sənə üçün oyuncu açılar. Burada 5 minin, 10 minin məsələsi söhbəti getmir. Aha, burada 100 milyon, milyonların söhbəti gedir ki, burada milyonlarla korrupsiyalar var. Siz təsəvvür eləyin. Bir, deyək ki, Mədəniyyət Nazirliyində nazir qalır bir kənarda, mavin həbs olunur. Və orada, deyək ki, hər hansı bir şöbənin rəisi həbs olunur. Amma nazirin heç bir şeydən xəbəri yox. Onda nazir necə işləyir orada? Necə o bilir ki, o işçilər nə iş görür, nə iş görmür? Yəni, məntiqlə düşünsən. Bəli, yəni, bəli, mən sizinlə razıyam. Bəli, çox düzgün vurğulayırsınız. Bəs nazir necə idarə edir bu nazirliyi? Bəli, əgər onun bir lərmavini korrupsiyaya girirsə, çox doğru buyurur Cəmal bəy. Düz nöqtəyə gəlib çıxırsınız. Bəli, bəs onda onu nəyə görə nazir oturub orada? Buyurun. Deməli, bir nazir ki, əgər bilmirsə ki, onun mavini və yaxud şöbə müdürü böyük miqdarda korrupsiya bulaşıb, külli miqdarda, bunu bilmirsə, demək ki, o nazir konkret olaraq heç bir, nəinki şöbə müdürünün, heç onu belə çıxırsa, şöbə müdürünün xəbəri olmayan adam, kiçik bir işçisindən heç xəbəri olmaz. Yəni, bilməz ki, o nə iş görür, orada həqiqətən işlər görülür və yaxud görülmür, tapşırıq, verilən tapşırıqla əməl edilir və yaxud edilmir. Bunu bilə bilməz. Mənim düşüncəm də, heç bunu dedikat tutmasa belə, belə praktikadan da baxsaq, yəni dünya tətbiqəsindən baxsaq, yəni beləsini hər bir tərəfdən yəni baxsaq, nəzər salsaq, yəni ən azından istefa verməli idi. Amma onu da vermədi. Hətta mən bir, bu yaxın, dünən, ya bu günləri bir məqalə oxudum. Bir orada qeyd olunmuşdu ki, nazir söyləyib ki, mən təmiz işləmişəm ki, hələ ki qalaram, yəni işimdə də öz işimdə çalışıram. Adama gülünc gəlir vallahi. Yəni onu tirajlayan o saytlar adam istəyirsən bir artıq şey yazsın ki, o bu nədir? Bu nə? Yaxşı bu 200 istəyir. Gicdir, gicdir. Bəs sizə nə gəlib siz bunu paylaşırsınız? Sözüm nəyə gəlir? Heç bir müəssisənin rəhbərinin xəbəri olmadan oranın heç bir istər mavin olsun, istər şöbə müdürü, heç bir insan bir qəpik belə kimdənsə rüşvət ala bilməz. Əgər onun tası gəlib nazirə çatmayıbsa, heç onu nazir et imkan verməz dedikə gəlsin, onu gəlsin aparsın. Elə özü həmən dəqiq onu işdən azad edir, çünki ona xəyanət edir. O oradan alır, yer bu yeməsin, elə bir şey yoxdur Azərbaycanda. İkinci bir tərəfə, baxın, Azərbaycanda o deyək ki, nazirlər olsun, istər onun mavini olsun, dünən təyin olunmuyor, bax, mavi. O şöbə müdürü ona dünən təyin olunmuyor, bax, bayaq, uğradığım kimi. Bir neçə illərdir ki, orada işləyir. Hər hansısa bir nazir, icra başçısı və ya hər hansısa bir yer vəzifəyə təyin olunanda, ilk öncə ora onun tası var, ora girmək, işləmək istəyirsə, o vəzifədə tutmaq istəyirsə, orada işləmək istəyirsə, oranın tası var, o tası satmalıdır. Konkret olaraq, belə deyim, məsəl var, atalan bir gözəl məsəl var, deyil, balıq başdan iyilənir. Bu korrupsiyaların başında konkret olaraq İlham Əliyev durur, ailə hakimiyyəti durur. Siz təsəvvür eləyin ki, siz bir məhsənin rəhbərisiniz. Siz heç kimdən yəni, rüşvət almasanız, sizin məhsədə çalışan heç bir, deyək ki, belə, işçiniz heç kimə cəsarət edib, o heç kimdən rüşvət ala bilməz. Hətta bir dəfə də belə olsa, almış olsa, siz onu cəzalandırasınız. Amma Azərbaycanda, belə götürəndə 93-cü ildən, yəni bunların hakimiyyətə, prezident dövrünə, atasının belə dövründən bu yana bunların hakimiyyəti korrupsiya üzərində qurulub. Biz indi bugün bunları, deyək ki, müzakirə ediriksə, amma biz bunun kökünə gedib çıxsa, görəcək ki, bunları nələ demək olar ki, xəmri korrupsiyayla yoğurulub. Onun üçün yəni burada nəinki mən... Çox üzr istəyirəm. Bu korrupsiyadan danışırıq. Bir dənə siz Naxçıvanlı olduğunuza görə mənə
Maraqlıdır bu Naxçıvan məsələsinə toxunmaq. Sizdə yəni Naxçıvanda deməli Vasif Talıbov var. Yəni hansı ki Naxçıvanı və Naxçıvanlılara zülm eləyir. Naxçıvanlıların milyardlarını belə oğurlayıb, sahibkarları deməli ərazilərini zəbt eləyib, dinc insanlara zülm eləyir. Onun evladından başqa, qohumlarından, əqrəbalarından başqa deməli heç kim bahalı maşın sürə bilməz. Aldığım məlumata görə belədir ki, Naxçıvanda hal-hazırda budur vəziyyət və Naxçıvanlıların bir çoxları gedir məcbur olur. Qardaş Türkiyədə işləyirlər, ailələrini saxlayırlar. Bu Vasif Talabov, yəni bu vaxta kimi bu Naxçıvanlıları bu qədər zülüm, əziyyət verir və bildiyimizə qədər Natiq bəy də var, Almaniyada yaşayır və hətta o siyasi məhbus da olub, siz də tanırsınız yəni onu. Yəni ona kimi işgəncə veriblər və bu Vasif Talıbov bu qədər korrupsiyaya batırsa bu insan və İlham Əliyev Nujinin bunu görmür və İlham Əliyev nə marağı var ki Naxçıvanı muxtar bir respublikanı bu qədər korrupsiya içində batırmağa nə vadar eləyir, nə marağı var. Mənə çox maraqlıdır. Bir Naxçıvanlı kimi öz prizmanızdan yanaşın. Siz orada böyümüsünüz, orada yaşamışsınız. Məndən də yaxşı bilirsiniz. Düzdür, mən o yerlərdə olmamışam. Ona görə bu prizmaya bir dənə fikrinizi bildirəsiniz. Xahiş edirəm. Deməli, Orxan bəy, deyirsiniz ki, onlar Vasif Talıbov. Vasif Talıbov birinci növbədə Naxçıvan Muxtar Respublikasının xanıdır. Özünü xan elan edib orada. İndi bilməyənlər də bilsin, Vasif Talıbov Heydər Əliyevin bacısı nəvəsi, Sənibarın qızını alır. Yəni onlara qohumsuluqları var bunların, qohum əlaqələri var. İkinci növbədə, Vasif Talıbov, deyək ki, nəinki Naxçıvanın sahibkarları, deyək ki, böyük bir sahibkarları, yox, elə kiçik bir sahibkarları da incidir. Mən bunun üçün bir fakt deyəcəm sizə. Mən deyəndə, yəni bizim ailədə qardaşım, mən, atam deyəndə Bakıda bir ayaqqabı fabrikimiz vardı. Fabrikində balaca bir seximiz vardı. Bir 10-12 nəfər işçimiz vardı. Elə oldu ki, atam getdi öz işinə, mən öz işimin dalınca. Qardaşım tək qaldı, həm bazara bax, həm sexə bax. Elə sən çatdıran vardı. Nəsə, bunları yığdıq avadanlıqlarımızın hamısını. Qardaşım getməli oldu Naxçıvana. Avadanlıqları da göndərdi Naxçıvana. Bildiyiniz kimi Naxçıvanda da Vasif Talıbovun özünün ayaqqabı fabriki var. Gündəlik deyək ki, orada 3000-5000 istehsal olunur ayaqqabı, cüt ayaqqabı istehsal olunur. Və mənim qardaşım bir aya yaxın orada öz həyətində, evi biraz böyük oldu, öz həyətində bir sex yaratdı. Orada bir 2-3 dənə işçi təyin elədi özünə. Başladı istehsal eləməyə, günə 20 cüt, 30 cüt, yəni orada iş yoxdur deyə, yəni konkret olaraq hərə bir işin olunan pul qazanmalıdır, ailəsini saxlamaq üçün. Başladı bir aya yaxın. Bir ay yaxın işləyəndən sonra qardaşımı Promot Daxili İşlər Nazirliyindən gəldilər, qardaşımı evdən apardılar. Apardılar, onu da deyim ki, qardaşımın böyünü vardı. Yəni işləmək üçün icazəsi vardı. Yəni kimsə düşünər ki, yəqin bu vergidən yayılmaq üçün bunu yeri xeyir. Konkret olaraq çağırdılar və söylədilər ki, bəs siz ayaqqabı fabrikindən şikayət var. Və siz onlarla rəqabətə girmişsiniz. Bu adama bir də günüç gəlir də. Siz təsəvvələn bir sex, gündəli 20 cüt ayaqqabı istehsal edən bir sex, 5000, 3000 cüt ayaqqabı istehsal edən bir fabrikinə necə rəqabətə girə bilər? Yəni, bu adama günüç gəlir. Yəni, deməyəmləri, konkret olaraq, etiketlər var. Ayaqqabın içində vuran etiketlər var. Etiketin biri 5 qəpikdir, bir cütü. Siz təsəvvələn edən ki, yusum qoyuldu ona, 20 qəpikdən ona bir tək etiketə düşsün ödəməlisən, tək etiketi deyir. Amma bunun dərsinin gəlməsi İrandan gəlir çünki dəri. Bunu demirəm, tamocunu xərcini demirəm, bunun atdıqları, ayaqqabı atdıqları gəlir. Bunların hamısını qoyur. Bir tək bir etiket, 5 qəpik qiyməti olan bir etiketi 20 qəpik rüsum qoyulur. Və hətta orada bir söyləndi ki, ayda 10 min ya verin işləyin, ya da ki, siz işi saxlamalısınız. Siz təsəvvür eləyən günə 20 cüt ayaqqabla 50 cüt ayaqqabı bursunda istehsal eləsən də, bunu dükkanlara paylasan da, Naxçıvan da elə bir yerdir ki, hamam bunu tanıyır, aparıb bir dükkana, deyək ki, bir bazarda işləyən bir ayaqqabı satana, sən 50 cüt ayaqqabını bir də nağdı verə bilmirsən.
Sen mecbursan bunun 20 sütünün pulunu ya 25 sütünün pulunu alır. 25 sütünü nisiye veresen bunu. Ki satıp sonra pulunu alasan. Yani bu mühitte bunlar ele bir tas koydular. O sex bağlandı, bütün avadanlıklarla satı bitti. Yani bu hele balaca bir sahibkarlık ben söhbət edelim size. Yani büyük sahibkarlık. Kaldı indi bakın. Siz təsəvvürləyin ki, mən yani əskərliyimi, hərbi xidməti bitirəndən sonra Laxtıqana konkret olarak çıkmışım. Çünkü Nadir Bey kimi mənim de orada Daxilişlər Nazirliyində işkəncələr görmüşəm. Şəhər şöbəsində işkəncələr görmüşəm. Hətta mən axırıncıda 2009-cu ildə sürücülük vəsiqəsini almaq üçün getmişdim Laxtıqana. Konkret olarak orada şöbəmdə şöbənin rəisi, şəhər şöbəsinin rəisi Səbuhi müəllimdir. Səbuhi müəllim mənə çağırdı yana. Mən dedi ki, 3 gün sənə möhlət verim, 3 günə Laxtıqanı tərk elə. Yani mən söylədim ki, mən bura qonaq gəlməmişəm, mən burada doğulmuşam. Dədə babam, mənim babalarım, ulu babam Laxtıqanlıdır. Sən mənə hara qova bilərsən, yani konkret olarak yani deməyim nədir? Bunlar nəinki orada Vasif? Vasif Talıb o, siz təsəvvür eləyin ki, istər kət təsərrüfatdan olsun, istər hər bir sahəni özəlləşdirib. Naxçıvanda demək olar ki, hep Naxçıvan konkret olarak onundur deyək, belə deyək. Qaldı ki, məsələn, Naxçıvanlıları orada deyək ki, belə Naxçıvan bölgəsindən, bu bölgənin insanlarının deyək ki, haradan deyək ki, nətə demək ki, ailəsi saxlamaq için işləməklərinə, bir Türkiyədə onların, qardaş Türkiyədə, bir de Rusiyada gedirlər. İndi baxın, Naxçıvanda deyirlər ki, mən de eşitdiyim, mən mövcud çoxdan çıxmışam, demək olar ki, mən həbs olundum oradan, 2002-ci ildə, 2002-ci ildə çıxdım mən oradan, çünkü getdim Azərbaycanlıma Bakıya, 10-cu kolonuna deyək ki, bilə. Ondan sonra mən titürməli, həbsdən çıxmışam 2004-cü ildə, ondan sonra bir daha 2009-cu ildə getmişəm Naxçıvana, amma hər gün mənim oranı əlaqam var, çünki mənim orada qohumlarım var, mənim hətta qardaşım, bu dəqiqə də orada, yəni, qalır orada, öz evi, işi, özün işini. Deməyim nədir? Deməyim odur ki, Naxçıvanda bu dəqiqə, nəyin ki bu dəqiqə? Vasif Talıbovun ora təyin edilən bir gündən bu günə kimi, Vasif Talıbov özünə rəqib tanımır. Nə tür rəqib tanımır yəni? Kimsə bu, məsəl üçün deyək ki, Range Rover sürür, və ya oğlanları Range Rover sürür. Mən Range Rover alıb sürsəm, səhsiz ki, mənim başımı elə ağrıdarlar ki, nəyin ki, mən Range Roverimi ona verərəm. Buradakı olan bütün evimi, eşiyimi, nə mi? Verib hamısını qaçmalı olaraq. Amma qaldı ki, bahalı maşınlara, indi belə deyil, Naxçıvanda yetərincə qədər bahalı maşın var. Amma Vasif Talıbovun ailə üzvlərindən götürürəm. Hətta istər qızının olsun, kürəkənin olsun hətta. Oğlanlarının olsun, özün olsun sürdüyü maşınlar lüks maşın ola bilməz. Konkret olarak bunlarda bir istərində nəsə demək var, ego var, paxıllıq var. İstəmirlər ki, kimsə onlardan yax. Bir də ki, mən orada olan müddəti konkret olarak 85 nömrəli, bir də ki 100 nömrələri, əvvəl 85 yoxdur, sonra da eşitdim ki 85 nömrəli, 0-85 nömrəli adamlar zəkdirilir. Eşitdim, 100 nömrəli konkret olarak seriyal 100 nömrə olan maşına onların ailəsindən başqa heç kim sürə bilməz. Sonradan məlum olur ki, qardaşı Məhərrəm Talıbov 555 olan nömrələr konkret buna aiddir. Deyək ki, nolonlar falan kəsə aiddir. Konkret bunlar öz ailələrində böyüklə sən mən gedib o nömrəni alıb sürə bilmərik. O bizə icazə yoxdur. Nə də ki, deyək ki, yoldur, gedirsən, bunun deyək ki, batısı oğludur, qardaşı oğludur, nə bilim, axı, onun əqrabalarına yaxın da ailə üzvlərinə kimsə gedirsə, sən lap elə maşınının içində, avtomobilin içində xəstən də varsa, sən onların maşınını ötə bilməzsən. Həmən dəqiqə maşın gedəcək cərimə meydançasılar, səni özündən hansısa bir cibə narkotikdən və yaxud ən azından bir sutqalığa göndə inzibati həbsə göndərəcə elə gedirsən. Yəni bu vəziyyətdə, mən həmişə demişəm Orxan bəy, həmişə demişəm bu sözü. Azərbaycan bir, böyük bir həbsxanadır. Naxçıvan, deyək ki, kritidir, qapalı həbsxanadır. Orada nə, bu indiyələ kimi baxırsınız da, mediada orada cinayət, o qədər cinayət var ki, korrupsiyalar var ki, hər bir şey var da Azərbaycanın Liqor bölgəsində
Geçir bütün ölkələrində necə bir şey, cinayətlər də olur, korrupsiyalar da olur, hər amma Naxçıvan belə bir şey çıxmır ortaya. Çünki bunu bırakmırlar çıxsın mediyaya. Amma fakt mən deyirəm sizə, az Naxçıvanda silsiləli cinayət, elə bir silsiləli cinayətlər var ki, Azərbaycan heç bir rayonunda olmuyor. Heç bir rayonunda olmuyor bana. Özellikle grup şəkili bir var. Tək adam geçsin, kimsə vursun, öldürsün veya benim o. Siz de təsəvvür edin, Ailə Məclisin mühafizəsinin işçisi bir grup adam topluyor başına, gedir ancaq evlərdən baxır da kimsəsiz evdir məsəlisi, bilir ki məsəlisi deyək ki, bu adam deyək ki, flankəsin anasıdır, atasıdır, imkanlı adam ama tək qalır. Elə adamların mən bildiyim qədər, yana aldığım məlumata qədər 4-5 nəfər öldürmüşlər soyğunu aparmaq üçün. Siz təsəvvür edin, bu qədər silsiləli cinayəti bunlar gizlətdən media bırakmadı. Nəinki onu? Siz təsəvvür edin. Əhməd Əhmədovu çıxartdılar, Daxili İşlər Nazirliyini çıxartdılar. O çünki mən onu çox gözəl tanıyıram. O bizdə Daxili İşlər Nazirliyinin qabağında böyük bağ deyilən bir bağ var da deyək ki belə. Orada təsbih yerində bu adam xuligan da, xuligan necə olur? Üzü istəfələm, küçü uşağı necə olur? Təsbih yerində durub orada fırlanırdı, gələnə söz atırdı, gedənə söz atırdı. Beləcə bir insanı bunlar külli miqdarda bilirdilər ki, onun qardaşının özünün qəşəng imkanı var. Külli miqdarda pulu alıb, gətirib vasif özü onu Daxili İşlər Naziri təyin eləmişdi. Ondan sonra nə oldu? Gördü ki, bu Əhməd Əhmədov yedi, qudurdu, şişdi, ticaret mərkəzləri çıxdılar, özlərinə otellər, nə bilim, axı, o qədər bir şeylər yaratdılar ki, bunlara vermirlər, bunlara qırım-qırtı, yerdə qalan qırım-qırtını verirlər, vurdular onu. İndi göy kimi gətirib qoyub Daxili İşlər Nazirliyinə. İndi də Vasif Talıbov öz qudasını gətirib Daxili İşlər Naziri qoyub. Təsəvvürlər, Skorunun rəisi qudasıdır. Ki, kızı, onun kızı bir dəfə ailə həyatı qurdu, sonradan ayrıldı. O da nə baxır, onu alan nə cür pis gelib, onu ayrılıb, planlıyor, ben onu bir dəfə deyəm. Sonra etdi Skorunun, Skorunun rəisi. Şəxsi həyatları biz deyilir, Cəmal bəy. Yəni, mən beləcə başa düşdüm ki, sizin danışığınızda. Yəni, orada bir krallıq yaradı Vasif Talabov və özünə kral deyir və İlham Əliyev də buna şərait yaradır və o günləri səhv eləmirəmsə dostlarla Azərbaycan Konstitusiyasını oxuyuruq və Azərbaycan Konstitusiyasında səhv eləmirəmsə həmən konferansda siz də var idiniz. Əgər səhv eləmirəmsə. Yazılıb ki, deməli, Naxçıvan muxtar respublika yox ha, Naxçıvan Azərbaycanın muxtar dövlətidir. Dövlət. Yəni muxtar respublikası deyil ha. Devlətidir. Artıq Azərbaycandan onu ayıracaqlar. Mən belə görürəm. Yəni, Konstitusiyada beləcə yazılıb ki, Naxçıvan Azərbaycanın muxtar devlətidir. Bu şey artıq devlət gedir. Yəni, siz bilmirəm, ama konferansdaydınız ya yox. Biz onu deməli, Azərbaycan Konstitusiyasında oxuduq. Yəni, orada eləcə qeyd olunmuşdur. Vasif Talıbov bəli, ağalıq edir, birileri Naxçıvana insanların belini qırır, sındırır, dağıdır, haqlarını yer, bu məlumdur. Və hal-hazırda sizin ailənizə qarşı Naxçıvanda mı deyim, belə Naxçıvanda baskılar var mı? Orxan bəy, mənim nəinki Naxçıvanda, Azərbaycanda, deyək ki, Bakıda, çünki mənim bir dənə qardaşım oradadır. Düzdür, yaxın qohumlarımdan da var orada. Hətta mən 18 yaş təzə tamam olmuş əmim oğlumu belə polis bölməsində aparım, məndən imtina ayırdı. Qayım qardaşımı dəfələrlə, Daxili İşlər Nazirliyinə, şəxsən mavini, Daxili İşlər Nazirliyinin mavini belə təhdib edib, çağırıb aparıblar, iş yerindən gəlib götürüb aparıblar. Yəni, bir 3 dəfə, 4 dəfə bu hallar təkrarlanır. Ən axırıncı dəfə, konkret olaraq mənim qardaşımın demək, bütün sənədləri, demək, şəxsiyyət vəsiqəsi, pasportu, xarici pasportu, hətta belə deyək, valinli biletindən tutmuş, hərbi biletindən tutmuş, əhliyyətli, tüşdə əhliyyətli, indi pravasına, sürücülü vəsiqəsində kimi əlindən alındı 2 ay. 2 ay onun Naxçıvandan çıxışına, nəinki Azərbaycan, Naxçıvandan çıxışını qalığa qoydu. Onu da bildirim ki, mənim qardaşım Azərbaycan Xalq Cəbhəsinin üzvüdür.
Yəni bunlar hamısı bilir. Mənim atam deyək ki, belə təzyiqlər bu gün deyil axı. Məsələn Avropaya gəlmiş kimi təzyiq başlayır. Mənim atam 88-ci ildən bu yana hərəkət adamı olub, hərəkətə qoşulan adam olub, cəbhənin üzvüdür. Deyək ki, belə yəni bizim ailə gözbaşı müxalifət ailəsində böyümüşəm. Yəni buna təzyiqlər üçün bizə dəfələrlə çox. Mənim atamı axırıncı dəfə qalxışdan razı aparanlar. Belə deyək, vilayət Eyvazovunda hələ deyək ki, mavi idi. Şey təyin eləməmişdi, nazir təyin eləməmişdi. Şəxsən özü qəbul eləmişdi atamı. Atama bir əsədə qorxu gəlindirsə, atam demişdi, mənim 60 yaşında yuxarı yaşım var. Tutasın, tut məni. Mənim övladlarımla nə istəyirsən? Bunları 5 yaş, yox, 3 yaş, yox, qulağımdan buram deyim ki, ay bala, bunu eləmə. Bunlar müstəqil insandırlar. Bunlar özləri bir ailə, ailə bir balaca dövlətdir. Bunlar bir ailə saxlayırlar, bunlar bir deyək ki, beləsində, mən bunlara nə deyim? Haqqı deyim. Haqqı desəm, mən onu sizə qabaq qulağım buraram. Haqqı dediyinə görə mən ona heç nə deyə bilmərəm. İkinci növbədə, əgər demirsiniz demokratiya belə, nə var, bizim dünyada bütün yerdə əlaqələrimiz var. Əlaqəz var, Azərbaycanda Almanya səfirliyi var. Nümayəndəliyi var, deyək ki. Gedin müraciət edin, götürsünə gəlsin. Elə bilərsinizmi bunu? Elə bilmirsiniz. Elə bilirsiniz, məni niyə çağırırsınız? Yəni, beləncə təzyiqlər. Baxın, hətta bunların bir partiya, beləcə bir alçaq şəkildə bir kampaniyalar oldu. Vazının yoldaşına, yezinələri həbs eləmək. Bir kütləvi şəkildə bu proses getdi. Həmin prosesdə mənim yezinəm həbs eləmək. Həmin vaxtda mənim yezinəm, bunu da vurur. Mənim yezinəm konkret olaraq heç bir partiyanın üzvü deyil, heç siyasətə qarışan bir adam da deyil. Yəni, nətə deyim, o bir məsəl var deyirlər ki, arasında, deyil, bu mama uşağıdır. O, beləncə bir mühitdə böyümüş insan var. Gəldin, onu tutul, 30 sütkə həbs verdilər. Başa düşürsün, tək o deyil, mən xalam oğlu, deyək ki, çağırdılar Nizami rayon polis idarəsində. Konkret onlar dedilər ki, susturun, susturmasa bütün nəslinizə nə qədər adam var, hamısı nəfsin. Bunlar hamısı təhdiddir, başa düşürsünüz. Qaldım Naxçıvanda, mənə, nətə deyim axı, biraz belə bir polislərin bir xüsusiyyəti var. Dorxan bəy, siz onu yaxşı bilərsiniz. Bunlar biraz xox gəlirlər. Biraz hədə qorxu gəlirlər. Əgər addım atsan da la, məhv edəcəklər səni. Yox, gördülər ki, addım atdılar. Bunlar o addımları nəticə vermədi. Özləri səkəcə talar. Yəni, mən bunun şahidi olmuşam. Mən bunun şahidi olmuşam ki, dəfələrlə mənə elə təzyiqlər olub, hətta hədə qorxular gəlib. Nə bilim axı, təhdid ediblər. Ölümlə də belə təhdid ediblər. Səni ortadan götürəcək. Əgər biz qorxub çəkilsəyik, konkret olaraq mən bu sözə həmişə deyirəm, bir insan ki, mübarizəyə sən düşürsən bu olasa, biri sən ki, bu ikinci alana gedirsə və ya hər hansısa bir, deyək ki, işi görməksinizə, onun məsuliyyəti, ilk öncə məsuliyyətini dərk eləməlisən. Onu götürqo eləməlisən, mən bu yolu gedirəm. Burada o qədər maniyyələr olacaq ki, mən o maniyyələrdən keçə biləcəyəm, keçə bilməyəcəyəm, ona tab gətirə biləcəyəm, gətirə bilməyəcəyəm. Biz belə bir simazın, baxca uşağı deyilir ki, deyək ki, hə, bunu götürək, ora qoyruq səhs üçün deyilə, deyilir, yox, biz bunu eləyə bilməyərik də, eləyə bilmərik də bana. Biz tutduğumuz yolu, tutduğumuz yolu dərk eləyərək bu yola girmişik. Hərdən bir el arası sözü belə deyilir ki, biz kəfənimizi giyirik ki, çünki bunu həqiqətən elədir. Siz təsəmmürlərin bir insan mübarizəyə qoşulursa, Orxan bəy, o mübarizədə ölüm belə gözə alırsa, bu demək bu insan konkret olaraq kəfəninə əyməyəcəyini çıxarır. Bu yana düz sözü, bəzi insanlar bunu biraz lağlağı alır ki, kəfəni giyir, çıxın, nətər olur, kəfəni giyir. Bir insan ki, deyirəm, mübarizəyə qoşulursa, özlə qarşındakı rəqibi o qədər güclü olduğu, deyək ki, belə resursların ona düşməlində olduğunu düşünürsənsə, demək ki, sən ölümə gözünü alırsan, ölüm bilirsən ki, hər dəqiqən, hər saniyən ölüm ola bilər. Amma bunu gözə alırsan, demək kəfəniyə giymirsən, sən ki, hər şeyə hazırsan ki, yəni günü səhər öldürsən, elə belə, sən bu yoldan dönməyəsin. Amma çox təəssüf ki, bunu mən özümə borç biləm, Orxan bəy, izəzəzəzə, mən bunu da vurguluyum. Çox təəssüf ki, mən bunu təəssüf hissiyinə deyirəm, bəzi istər Avropaya gəlib sonradan dönənlərə və ya elə istər Azərbaycanda olsun, istər Avropada istəyir, dünyanın hər hansı bir yerində. Gəlib buradan hakimiyyətlə mübarizə adı altında özünü xalqa sırayıb, tanıdıb, bax,
Ondan sonra dönüb müxalifəti təhqir eləmək. Özdə məlum məsələdir ki, üz istəyirəm ifadəmə görə, o pis yola gedənlərlə deyir, o uğurluğun üstü 40 gün açılır. Öz hamısı da bir şey olunub. Kimlərdən pul alırlar, kimlərin əlindən alırlar, necə dönüblər bu dönüş yoldan. Biri var, mübarizə aparasan, biri var, əqidəlisiniz. Gedib üzr istəyirəm. Mən bu cür insanları üzr istəyirəm ifadəmə görə dönə dənə. Orxan bəy, sizdən də izləyicilərdən dönə dənə üzr istəyirəm. O öz bədənini satan fahişələrdən mən aşağı səviyyədə görürəm onları. Onlar yenə öz bədənini satır. Yəni, o pulu qazanır. Amma bunlar şərəfini, ləyəqətini, mənliyini, əqidəsini, namusunu, qeyrətini, hər şeyini satırlar. Satırlar, bu qazan nədir, nədir? Oradan 5 manat, 10 manat, 100 manat, 500 euro, 1000 euro, 500 euro pul gələcək bunlara. Hə, bəs salam. Keçirlər başlayırlar müxalifəti söyləməyə. Haqqı deyəni söyərlər. Haqqı deyəni söyəni. Mənə bir şey də çatmır ki, Orxan bəy, bunları niyə insanlar nəyə, hansı məntiqlə dinləyirlər? Hansı məntiqlə bunların sözlərinə inanırlar? Mənə bu təsir edir. Başqa heç nə təsirləmir. Burada Avropada tanıdığım, istər Rusiyasında olsun, istər Amerikasında olsun, bütün dünya üzərində deyirəm, tanıdığım o qədər əqidəli, o qədər mübariz, ölümə gözüm qırpmadan gedən oğullar var. Amma çox təəssüf ki, hər birimizin tanıdığı, bildiyi, bəzi o əqidəsini, şərəfin ləyaqətini satanlar da çıxır. Sonradan belə bir şey var da, deyir, bilsək bir şey deyil, amma ürək bulandırmaq. Başlayır ürək bulandırmaq. O bu belə. Təşəkkür edirəm. Zaman bəyəm, minnətdaram sizə. İzləyicilərdən xayiş edirəm, canlı yayımı paylaşın və moderatorlardan xayiş edirəm ki, canlı yayımı paylaşın. Hal-hazırda bizə 600 nəfər izləyir. Daha çox paylaşın, daha çox bəyənin. Hər bir kəs paylaşsın, paylaşmaq gözəldir. Cəmal bəy, gəlin keçək ikinci sualımıza və yekun sualımıza. Bilirsiniz ki, Azərbaycan türmələrində hal-hazırda koronavirus yayılıb və tülyan edir türmələrdə. Sizcə bu pandemiyanı, məsəl üçün, Almaniyada yaşayırsınız siz də, mən də artıq bilirik ki, Almaniya bu pandemiyanın qarşısını alıb. Yəni, orada cüzi bir fərq qalıb, onu da artıq yox edəcək, yəni bu ayın axırına kimi. Azərbaycanda hal-hazırda səhiyyə yox, səhiyyəmiz bərbad bir vəziyyətdə. Yaxşı həkimlərimiz ya Avropada çalışır, ya da Amerikaya, Kanadaya qaçıb gediblər. Yəni, Azərbaycanda varsa da, yəni çox cüzi halda qalıb və onlar da bu pandemiyanın yəni, xilasından yol tapa bilmirlər. Bəs birləri, Azərbaycan türmələri, hansı ki, bilirsiniz ki, bizim neçə-neçə qardaşlarımız orada var. İstər AKÇP-nin üzvləri olsun, istər digər partiyanın üzvü olsun, istər mənim canım qardaşım Elvin İsayev olsun. Oradadır və biz qardaşlarımıza görə həqiqətən də nigaranıq. Və bu koronavirusda məhz Azərbaycan türmələrində hal-hazırda tüğyan edir. Və İlham Əliyev də bunun üçün narahat deyil. Mən belə görürəm. Siz necə fikirləşirsiniz? Bu, İlham Əliyev bunu qəsdən mi yaratdı? Qəsdən mi ola bilər koronavirusda kimsə deməli, xəstələnərək həmən zindana atıldı və yaydı orada bu xəstəliyi? Yoxsa necə? Öz fikrinizi bildirin, zəhmət olmasa bu məsələyə. Orxan bəy, mən bu suala bir əlavə edeyim. Demək, bu pandemiya yayılması, türmələrdə yayılması, məsələdə yayılmasına bir müddət, bir neçə gün müddət, bundan bir müddət bundan öncə Azərbaycan Xalq Cəbhəsinin sədri Əli bəy Kərimli vurğulamışdı özü. Demişdi ki, cəza çəkmə müəssisələrin boşaldı. Ağır cəzaları olan, həqiqətən cinayət törətmiş ağır deyək ki, belə cəzası olanlar, yəni qoy onlar da orada rahat olsunlar, yəni sıxlıq yaranmasın. Siyasi məhbuslar məlum məsələdir ki, onların geyrişəksiz azad olunmalıdır. Çünki onlar
Məlum, hər kəsə məlumdur ki, onlar şəhərdana həbs olunmuş. Onlar heç bir cinayət törətməyiblər. Baxın, Ədliyyə Nazirliyi bu günləri özü rəsmi elan edir ki, tək bir dənə, yəni bunu elan edir, yəni bir dənə. Demək, 13 sayılı cəza çəkmə müəssisəsində koronavirusun test verilən zaman 33 dənə məhkumda koronavirus aşağılanır. Siz təsəvvür edin, Azərbaycanda baxın, Azərbaycanda 17 dənə cəza çəkmə müəssisəsi var, bir dənə həbsxana var, 3 istintaq təhsilxanası var, bir tərbiyə müəssisəsi var, məhkumlar üçün bir müalicə müəssisəsi var, 15 məntəqə tipli müəssisə var, 14 xüsusi müəssisə. Siz təsəvvür edin, bunların hərəsində nə qədər məhkum var və bunların yoluxması, bir nəfərin yoluxması, çünki orada özünüz də həbsdə olmuşsunuz, bilirsiniz, mən Azərbaycanda yatmışam, siz Rusiyada olmuşsun. Mən belə deyim, elə bir baraklar, orada barak deyilərdi, insanlar, məhkumların yatdıqları yer, olduqları yer. Demək, hər barakda orada elə baraklar var, 450 nəfər orada bir yerdə yatmış. Eləsi var 200 nəfər yatmış. Eləsi var orada 40 nəfər, 50 nəfər bir yerdə yatmış. Siz təsəvvür edən özdə, belə deyək də, yəni krafatlar, yataq dəstəri, deyək ki, belə yataqları üst-üstədir, yaxın-yaxındır. Yəni orada 2 metr, 3 metr ara məsafəsi deyilən bir şey yoxdur. Siz bir məhkumun 400 nəfərlik barakda bir məhkum orada o yoluxarsa o şeyə, xəstəliyə, tez bir zamanda sürətlə orada yayılma prosesi gedə bilər. Tək bu deyil, qapalı həbsxanalar var. Baxın, qapalı həbsxanalarda da vurula bilər. Bu boyda sadaladığım kimi 17 cəza müəssisəsi var. 17 cəza təsirləri ilə orada 5 nəfər, 10 nəfər də hətta belə koronavirus gec aşkarlanarsa, yəni gec bilinərsə onun xəstəliyi. Siz əcəb bir nəfər orada ən azından 10, 50, 100 adama yoluxdurma ehtimalı var. Bu da nəyə nəticələnər gəlir çıxır? Kütləvi şəkildə məhkumları məhv etmə. Azadlıq bunların məhkumların, deyək ki, siyasi məhkumlar məhbuslardır. Bunlar şəhərlərin hakimiyyət tərəfindən tutulub, bunlar həbs olunub. Bunlar məlum məsələn. Orada, indi belə götürəndə, o kişi bir yerdə 10 minlərlə orada insanlar var. Təsəvvür eləyin, bunların, bu bizim millətimizdir. Bu bizim, ola bilər, insan az qalar, gedər, uğurluq edər. Bu da yenə hakimiyyətdir. Deyək ki, kimsə kim namus üstündə, yəni bu başqa bir məsələdir. Yəni konkret olaraq kimsə uğurluq edir. Narkomanı da narkoman edən bu hakimiyyət. Bu sözü mən deyirəm. Baxın, kimsə imkanlı olub, varlı olub, üzr istəyir ifadə edir. Başqa bir keyf tapa bilməyib almağa, gedib başlayıb ki, narkomanı. O başqa məsələ, amma siz təsəvvür eləyin. Bir cəmiyyətdə ki, cəmiyyətdə təhsil yoxdur. İnsanlar təhsil alıb, savadlı olub, cəmiyyəti yararlı bir insan olmaq üçün təhsil sistemi lazımdır ki, onlar təhsil alsınlar, oradan geçsinlər, hər hansı bir, deyək ki, işin də alınca, məsələn, hər hansı bir vəzifə tutsun, hər hansı bir, deyək ki, bir işə yiyələnsinlər, geçsinlər o məsələyin də alınca. Səhiyyə sıfır olduğu üçün siz təsəvvür eləyin, əhillik, bu savadsızlıq, insanları nə cür məhv eləmək olur? Bir ölkənin, deyək ki, məhv eləmək üçün onun təhsil sistemini sıradan çıxar, insanlar savadsız, cahil, düşünmək üçün düşüncə qabiliyyəti belə olmur. Onun üçün gəlir bu, hərə bir yola düşünür. Qaldı ki, belə, əsas məsələlərdir. İndi baxın, türmələrdə deyirik, bu günləri 33 nəfər görmür. Amma belə götürəndə bunların, deyək ki, belə rəsmi açıqlamalar 33 nəfərsə, mən sizə əmin edirəm ki, bütün cəza çəkmə məsələlərində bu dəqiqə, yəni, deyək ki, düzgün, konkret olaraq yoxlamalar aparsa, yüzlərlə ha. Yüzlərlə orada koronavirusa yoluxmuş məhkumlar var.
Azərbaycan səhiyyəsi də siz vurğuladınız kimi, Azərbaycan səhiyyəsi də sıfıra bərabərdir. Bir səhiyyənin ki, bir səhiyyə naziri ki, Oktay Şirəliyev buna, alqış. O səhiyyədən nə gözləmək olar? Özü də gəlib ya Almaniyada müalicə alır ya da İsveçrəyə gedib özü İsveçrədə müalicə alır. İki dövlətdən birində müalicə alır bu insan. Yəni sənin əgər Ondan da öyle. yox, əgər sənin səhiyyən belə güclüdürsə, gedə Azərbaycanda müalicə al. Mehriban Əliyeva 4 gün əvvəl İsraildə müalicə alırdı. Biz ona zəng eləyəndə və o xəbər tutanda sabahsı gün uşaq Azərbaycanda idi öz təyyarəsiyle. Baxın, nə Elə mi buyurlar gedir, Cəmal Bey. Yəni biz danışırıq, bəli. Siz indi araşdırırsınız, bəzi detalları çıxardırsınız üzə Facebook səhifəsində, mən də izləyirəm sizi. Yəni biz blogerlərdə hansısa məlumatı paylaşırıq və vətəndaşların dərdini ictimailəşdiririk və bu insanlar narahatdırlar və başlayırlar ailələrimizə təzyiqlər eləməyə və qohumlarla bir-birimizi düşman kimi. Elə məni heç kim, sizi heç kim bu yoldan göndərə bilməz. Təbii ki. Biz heç kimə görə bu yola çıxmamışıq. Xalqa görə yola çıxmışıq. Bəli, xalqın haqqını da tələb eləyir İlham Əliyev. Biz ki sizə söyüş söymürük. Biz sizin ailənizi təhqir eləmirik. Balalarınızı təhqir eləmirik. Sivil yolla mübarizə aparırıq sizinlə və deyirik, Azərbaycan xalqının haqqını yiyirsən, Azərbaycan həbsxanaları bir də koronavirus vəziyyətindədir, məhv olur. Sən Əli Kərimli demişkən, gərək siyasi məhbusları və günahı az olan insanları deməli oradan azad eləyəydin. Həbsxanalarda boşalardı, yəni həm yerlər boşalardı, insanlar boşalardı, sıxlıqlar aradan qalxardı. Sən bunların heç birini eləmədin. Sən büyünə kimi o həbsxanaları hələ də doldurmaqdasan. Sən Azərbaycan xalqı üçün bir təhlükəsən. Buyurun, Cəmal bəy, yəni fikrinizi yekunlaşdırın, artıq sağollaşaq. Orxan bəy, indi mən bir sonda bir şey deyim. Buyurun. Mən bir neçə dəfə də demişəm bunu çıxışlarımda. Azərbaycanı çox insan dərk eləmir, amma mən burada yəni bir hobbimdir mənim açdırmaq, deyək kimsəsi. Bir şey takılırsam, tüşlər demişəm, takılıramsa ona bu kimdir, bu icra başçılığı, bu nazirdir, bu kimdir. Həmin də onu araşdırmağa başlayıram, onun haqqında məlumatlar toplamağa başlayıram. Siz təsəvvür edin ki, valla bu icra başçılarıdır, bu nazirlərdir, bu deputatlardır, bu nə bir hansı bir məmurdur. Valla billah bunlar Azərbaycanda ailə hakimiyyətinin ömrünü azaltmaq üçün nəzərdə tutulmuş, qabağa ötürülmüş bir deyək ki, plandır ki, ötürür qabağa ki, məsələsin bu günləri Siyavuşdan, mövzu Siyavuşa geçsin, bir ay onun müzakirəsi geçsin və ya hər hansısa bir icra hakimiyyəti. Bu Dedixanın bu 5 dənə icra hakimiyyətini həbs eləməkdir. Buna hesablanıb ki, insanlar fikirləri hədəfdən yayınıb, düşünsünlər hədə bunlar yayınıb ki, bütün sosial mediada da başlayır bu haqda məlumatlar getməyə, insanların da fikri yayınır, ora hədəfdən yayınır. Amma mən bir şey demək istəyirəm. Konkret olaraq Azərbaycanda mövcud olan diktator ailə hakimiyyəti Azərbaycanı məhvə doğru aparır. Çünki bunlar üçün məhv edə gedirlər. Siz təsəvvür edin, hər hansısa bir icra başçısını, hər hansısa bir naziri, deputatı, məmuru işdən çıxartmaqla bu ölkənin heç bir problemi həll edilməyəcək. Yəni, bunun altını cızaraq deyirəm. Qaldı ki, bu Azərbaycanda konkret olaraq sistem dəyişilməlidir. Sistem dəyişilməsə, heç bir şey xalqın xeyrinə dəyişməyəcək. Axır sözümdə odur ki, yəni nöqtə deyək də buna belə, nöqtəsində odur ki, balıq başdan ilənir, başqa cür heç kim heç nə düşünməsin. Bu icra başçısı bunu çıxartdıq, elə bir şey yox. Bu qədər Orxan bəy. Təşəkkür edirəm Cəmal bəy, təklifimi qəbul elədiniz, bugünləri mənə canlı efirə çıxdınız və həm xalqı maarifləndirdiniz və məlumat verdiniz ki, Azərbaycanda 13 saylı çəkmə müəssisəsində 33 nəfər rəsmi
koronavirusda əziyyət çəkir, yoluxub o xəstəliyə. Bu hələ rəsmi 33 nəfərdir. Bu yanlarda siz çox doğru vurğuladınız. Və gör hələ qeyri-rəsmi nə qədər hələ insanlar bu xəstəlikdən əziyyət çəkirlər. Cəmal bəy, sizi çox saxlamayın, minnətdaram, təşəkkür edirəm, var olasınız sizə. Çox sağ olun, sizə də izləyicilərə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Əziz izləyicilər, bizimlə deməli bizim qonağımız Bülbülər Cəmal Səidli idi, Almaniyada siyasi mühacir idi və siyasi fəal idi. Əziz dostlar, bir daha istəyirəm ki, sizin nəzərinizə çatdırım ki, Maqsud Mahmudov, deməli, mayın 15-də bunun məhkəməsidir və Maqsud Mahmudov Azərbaycana ekstraditsiya oluna bilər və xahiş edirəm buradan üzümü tuturam hüquq müdafiəçilərinə, jurnalistlərə, hansı ki sözü dünya, Avropada və dünya arenasında keçən hüquq müdafiəçilərinə, jurnalistlərimizə üzümü tuturam ki, xahiş edirəm sizdən ki, Maqsud Mahmudova yardım edəsiniz və ona dəstək verəsiniz. Çünki insan Azərbaycana gedərsə, həqiqətən də həyatı təhlükə altındadır. Və ayın 13-ü, yəni 13-ü mayda Maqsud Mahmudov aldığımız məlumata görə deməli, bir böyrəyi işləmir və əməliyyata girməlidir. Və Allah ona şəfa versin deyirəm və çalışaq ki, bütün siyasi fəallarımızı, bütün siyasi məhbuslarımızı qoruya bilək. Və Maqsud Mahmudova da həqiqətən ki, qoruma lazımdır. Çünki Maqsud Mahmudov da bilirsiniz ki, Azərbaycandan Ukrayna gələrkən, deməli, Əliyevə qarşı çıxmışdır, ailə hakimiyyətinə qarşı çıxmışdır. Düzdür, Maqsud Mahmudovu sevənlər bir mənalı deyil. Yəni, fikirlər burada haçalanır. Yenə də deyirəm ki, insan dörd divar arxasındadır və dörd divarda olan hər bir insana biz yardım eləməliyik, biz kömək eləməliyik, çünki insandır və hər birimiz ora düşə edə bilərik, heç kim türmədən sığortalı deyil indiki vəziyyətlərdə. Xahiş edirəm hər birinizdən canlı yayımı paylaşın, bəyənin, çünki bu lazımdır. Təşəkkür edirəm, minnətdaram sizə. Sağ olun, gecəniz xeyirə qalsın.